Salam əziz dostlar, siyasi arenadasınız. Mən Kamran Həsənli, bugünkü qonağımız hərbi jurnalist Üzeyir bəy Cəfərli. Üzeyir bəy, xoş gəlmisiniz. Ehtiyatlı olan polkovnik. Təşəkkür edirəm. Deyə biraz deyə bilərəm. Üzeyir bəy deyə biraz. Təşəkkür edirəm Kamran bəy, dəvətinizə görə. Minnətdaram. Çox sağ olun Üzeyir bəy. Çox dünya demək istəmirəm maraqlı, çox gərgin bir məqama gəlib çıxıb. Şahmatda, şahmat oynayanlar indi bilərlər, müxtəlif pozisiyalar var da. Yəni çet, not var, çet, yəni vaxt azdır. Hərəkətləri tez eləməlisən ki, çünki vaxt çatmaz sonra. Bayraq məsələsi. Bəli. Pat məsələsi var. Məsələn, cürbəcür pozisiyalar var, situasiyalar var və çuq-çvang deyilən bir məqam var. Yəni ki, elə bir vəziyyətdəsən ki, sən gediş edirsən, amma istənilən gediş səni məğlubiyyətə aparır. Yəni istənilən gediş pisdir. Və deyəsən Putin bu məqamdadır və Putinin də psixoloji problemləri olduğu göz önündədir. Bizim atalarda yaxşı bir misal var. Yaşlaşanda da xərifliyirik. O məsələ, necə qiymət verirsiniz bu dünyaya verdiyi, NATO-ya və Amerika'ya verdiyi bu ultimatuma, ağla gələn bu ultimatuma? Doğrudan çox maraqlı bir dövrü yaşayırıq, hörmətli Kamran bəy, hörmətli izləyicilər. 21-ci əsrdə çox şeylər dəyişib. Biz deyirdik ki, pandemiya dünyaya baxışı dəyişib, həyatımızı dəyişib. Sənimə Rusiyada, Rusiyaya baxışımızda, indi bilmirəm, bunu hiss eləyənlər yəqin hiss eləyir. Elə sürətlə proseslər gedir. Yəni, sən zəifliyə, yaşa dolduqca insanın fiziki göstəriciləri istər-istəməz, yəni 18-20 yaşında olan fiziki göstəricilərindən xeyli geri qalır. İndi Rusiyada fikirləşir ki, güya güclənir, əksinə mən hesab edirəm, bu mənim subyektiv fikrim də olsa, mən demək istəyirəm ki, Rusiyada elə proseslər gedir ki, ya onlar hiss edirlər ki, doğrudan da yəni elə proseslərdir ki, bunun sonu necə bitəcək, bəlkə də özləri də proqnozlaşdırırlar. Amma özləri özlərini sakitləşdirirlər. Yəni, hər şey yaxşı olacaq, hər şey yaxşı olacaq. Çünki mən bir maraqlı bir səhnəyə rast gəldim. Yəni, ötən həftələrdə Rusiya Novosibirskdə bir özünə dost saydığı Türkiyəni qıcıqlandırmaq üçün Ahotnik və Orion adlı pilotsuz uçuş aparatları bıraxan bir müəssisədə böyük bir şov düzəltdi və Rusiya Müdafiə Nazirliyinin rəsmlərindən də birini qabağa verdi və bu dedi ki, bu elə bir silahdır ki, bayraqların da buna çatmağına hələ xeyli var. Bayraqlar deməli hansı ki, Suriyada və digər yerlərdə Rusiyanın çərəsini sındırır bəli. Bəli, bizim 44 günlük savaşda yəni Rus silahını böyrü üstə qoyub və sınaqdan keçirir. O silaha hələ sınaqdan keçirilməyən Ahotniki və Orionu göstərirlər ki, bizim belə güclü silahımız var, biz onu düz deyir, göstərmirik. Çünki məxvili qoruyur, amma güclü silah. Uğurlar, yəni əslində qalsa məni çox sevindirir. Rusiyanın belə getməyi məni çox sevindirir. Çünki dünyanın çox yerlərində harada bəla varsa, orada Rusiyanın barmağı var. Üzeyir bəy, siz indi təbii ki, ümumiləşdirib Rusiya deyirsiniz, amma belə kənardan belə bir təəssürat var ki, bu elə Putinin, yəni bir nəfərin düşüncəsidir. Çünki Putin son neçə ildə bəlkə qoca diktatorların hamısının sonu belə olur, tarix bunu, təkamül bunu sübut edir. Qoca o mənada ki, həm yaşı da çoxdur, həm də ki, çox hakimiyyətli qalanlara mən deyirəm, yəni qoca diktatorların sonu belə olur. Amma iştahı da var, deyir ki, mən yenidən namizədliyimi verə bilərəm, bilirsiniz də, ötən həftələrdə... Qanunu deyişdi, konstitusiyanı deyişdi ona görə. Deyir ki, mən yenə də namizədliyimi verə bilərəm, yəni siz fikirləşməyin ki, mən getməyə hazırlaşım. Əslində içində fikirləşməyin ki, getməyə hazırdır, çünki bilirik ki, artıq... Yəni, bütün diktatorlar... Medvedevlə oynadığı oyun bizim yaxşı yadımızda. Bəli, bu dəfə oynamayacaq, bu dəfə də oyunla keçib. Çünki Medvedev də artıq oyundan kənardadır. Bu adam nə işlə məşğuldur? Baxın, bu adamın psixoloji problemləri nədən ibarətdir? Bu, internetlə belə çıxdı ki, sonda belə məlum oldu ki, ümumiyyətlə anlayışı yoxdur. Deyil, maraqlanmıram. Onun öz dünyası var. Ona gətirilən xəbərlər papqalarda yazılır, belə qovluqlarda yazılır, gətirilir. Və ona pis xəbər gətirən məmurun aqibəti çox acınacaqlı olur. Bütün diktatora belədir, qoca diktatora. Və o nə xoşu gəlirsə, gəlib ona onu deyilir. Həmən dronlar da həmən məsələdir. Yəni, o deyib ki, Türkiyənin belə dronları varsa, Rusiya hərbi istehsalı, sənayesi dronlar düzətsin və o dronlar olmaya-olmaya. Gəlib ona xəbər verirlər ki, bizim belə dronlarımız var və bütün dünyaya elan edir Putin. Yadınızdansa, Amerikanın Stone adlı bir rejissoru onunla müsahibə alanda. Hətta o Amerika rejissoruna həmən o dronların vurduğu, Rus raketlərin vurduğu kadrları göstərəndən sonra məlum oldu ki, bu Amerikanın raketləridir. Yəni Putin anladı bunlar, Putin də bütün dünyaya onu göstərib, biabır oldu. Sonra bir şey də yadınıza salım ki, Rusiyanın
çox yüksək rütbəli məmurları, həm hərbi sənayedən, həm ümumiyyətlə siyasilərə əyləşmişlər və Putin arxada belə multfilm nümayiş etdirildi bütün dünyaya. Yadınızda yaxşı yadımdadır. Bəli, orada mən məqamı indi bir dənə sizə xatırladacağam. Onun psixoloji probleminin çox orada belə bariz nümunəsi var o məqamda. Multfilm dünyanın cizgi filmi gedir, güya raket gedir, özü Amerikanı vuracaq gedir. Bütün zal nəfəsini saxlayıb o raketin multfilmə baxırlar, yəni cizgi filmə baxırlar və ortalıqda raketin önünə bir maniyə gəlir. Raket o maniyəni də keçib Amerikanın üzərində gedəndə o Rusiyanın yüksək rütbəli siyasiləri ayağa qalxıb ura ura, ura deyil, alqışlayırlar və multfilmə baxıb alqışlayırlar. Bu deməkdir ki, Putinə gələn xəbərlər, Putinin dünyada gedən proseslərinə xəbəri olmaması və bu gün də baxın NATO-ya və Amerikaya hədə qorxu gəlməsi, ultimatum verməsi, hətta 97-ci ildən sonra NATO-ya qəbul olunan ölkələr barəsində. Yəni demək istəyir, o Yalta müqaviləsi kimi dünyanı iki yerə bölmək istəyir, yəni Amerika ilə Qərblə birlikdə. 97-ci ildən sonra Litva, Latviya, Estoniya, bəli, Macaristan, bəli, Rumuniya, hətta öz bratuşkaları. Varşava müqaviləsinin üzvü olan ölkələr, hansılar ki Rusiya ilə bir yerdə, yəni SSR dövründə də onların əksəriyyəti bu günlərdə NATO-nun tam hüquqlu üzvləridir. Albaniya qədər. Öz qardaşları Balqarlar var, Bratuşkalar. Onlar da oradadır. Yəni ki, bu heç bir qəbul olmuyor. Bilinir ki, o bəndlər qəbul olmuş, amma bunun nəticəsi çox acınacalı ola bilər. Onu sizdən soruşmaq istəyirəm. Baxın, Üzeyir Bey, çünki bu ultimatumda bir mənalı, orada belə bir bənd var. Bıvşi stran, Respubliki Sovetski Sosialistki, keçmiş Sovet Sosialist ölkəmiz biz olan için deyik, təbii ki. O Rusiyanın, yəni artıq ultimatum verir ki, Rusiyanın maraq dairəsi olduğuna görə, yəni NATO ora yaxınlaşmamalıdır. Bu təkcə Ukraynada söhbət getmir, biz də onun için deyik. Bu çox acınacı, qorxulu bir məqamdır. Yəni yenidən işğal, o keçmiş SSR-ni yenidən Rusiya adı ilə bərpa etmək istəyir. Sizcə bu nə ilə nəticələnə bilər və bu nə düşüncədir? Valla, keçən dəfə bunların bir Kalaşnikov adlı bir deputatı var, Putinin yaxın ətrafındandır. Bu adam deyir ki, Rusiyada çalışırlar ki, SSR-ni bərpa eləsin. Hı-hı. Çünki bunlar özlərini zaten SSR-nin varisi sayırdılar. Mən də söhbət əsnasında diplomatlarla, elə belə ictimaiyyət nümayəndələrinə deyirəm, alış kiminə? Sən 3-1 Baltik Respublikasını siz qeyd elədiniz, yoxdur. Hı-hı. Onların geriyə qayıdıb yenidə SSR tərkibində olması, bu bilirsiniz, fantastikada da heç belə bir bənd yoxdur. Elmi fantastikada da yoxdur. Gürcüstan ömrü boyu, hətta bizim bu 3 plus 3-də, yəni bunlar təkcə Rusiyanın adı var deyə orada, Gürcüstan heç ona razılıq vermir və deyir ki, Rusiyanın bayrağı olan yerdə mənim bayrağım olmasın. Təbii ki, müharibə şəhərləri. Ərazilərin işğalı. Heç diplomatik əlaqələri yoxdur. Bəli, 2008-ci ildə Moldova ilə məsələ bəlli. Ukrayna ilə, qan qardaşı, belə deyək, din qardaşı olan Ukrayna ilə vəziyyət bəlli. İndi Rusiya Qazaxıstanla müharibə rəfəsindədirlər. Hərçənd ki, bilirsiniz, Qazaxıstan biraz, yəni mənim bu mənim öz yanaşmamdır. Nazarbayev dönəmindən biraz fərqli bir dönəmdir. Tokayevin, Kasımbek, Kasım Cömert Tokayevin vaxtında bir qədər fərqlidir. Amma Nazarbayevin vaxtında bunların daha isti münasibəti vardı. Çünki SSR-nin dağılmasından sonra bir sıra proseslərdə Yeltsindən sonra Putin, yəni aktiv iştirak edirdi. O zaman da yəni siz yaxşı xatırlayarsınız. Hətta Yeltsin, Nazarbayev və Şuşkeviç idi, səhv eləmirəmsə, Belarusiyadan. Bunlar Bakıya kimi gəldilər bu Qarabağ məsələsində, bu SSR-nin dağılma ərəfəsində. Mən nə demək istəyirəm? Yəni bu günləri onun... Yəni saxlı Nazarbayev məsələsi biraz da istəyirsiniz müzakirə edək, fikrinizi bitirin. Deməli, indi şərt qoyur, NATO-ya şərt qoyur ki, siz genişlənə bilməzsiniz. NATO da ona dərhal cavab verdi ki, biz heç Rusiyadan soruşmayacaq. Ukraynanın tam hüquqlu, deməli, səlahiyyətidir. Amerikadan, hətta Ağ Evdən belə bir bəyanatı sakin gəldi, sakin bəyanatı gəldi ki, yəni o alyans üzvlərinin qərarına əsasən olacaq. Biz Ukraynanı da, Gürcüstanı da NATO-nun tam hüquqlu üzvü kimi görə bilirik, görürük və o sadəcə zaman məsələsidir. O zaman sabah da ola bilər, o zaman bir neçə ildən sonra da ola bilər. Və heç kim də Rusiyadan soruşmayacaq. Ay ora 100 minlərlə qoşun toplayır, ay nə bilim belə sökərəm, belə vuranam, belə dağıdaram. Artıq çox şeylər dəyişir. Mən verişin əvvəlində də dedim ki, bunu görməmək və ümumiyyətlə 21-ci əsrdə dövlət başçısının internetdən uzaq olması fəlakətdir. Onlayn rejimdə Biden belə deyir də,
görüş keçirir, belə deyir, dünya liderlərindən və yaxud da ki, Çindən, digərlərindən, İngiltərindən, bəli, hətta həmin Putinlə. Sən necə internetlə maraqlanmaya bilərsən və ümumiyyətlə bu proseslər siz demişkən, deməli buna sabah yazdılar ki, qatıq doğrudan da dünən artıq ağ yox, qaradır, bu deməli ona inanacaq. Elə də yazırlar, çünki qara, ağ deyəndə əsəbləşir o. Əsəbləşir bu adamların aqibəti, birisi Ulyukayevin aqibətini, biraz doğrudan başlamışdır, Nazir Ulyukayev. İnsanları tutur, onlar, Rusiya türmələrində bugün işgəncə sistematik hal alıb. O Aseçki bilirsiniz, bütün dünyada bir video açardır. Yani, çox acınacaqlı, heç faşistlərin ağlına gəlməyən, yəni Şvabriyada insanları zorlamaqdan tutmuş belə, böyük işgəncələr var orada, sistematik. Bütün, bunlar hamısını bilir, çünki bütün dünya bunun gözünün önündədir. Onun siyasi oponentlərinin öldürülməsi, Nemtsovla bərabər, içində bir çoxların adları var. Burada tamaşaçılar məndən də yaxşı bilər onların adlarını. Navalnini aradan götürməyə cəhd, Allah Teala elə elədi ki, alınmadı. Yəni o... öldürə bilmədilər, çünki zəhərlədilər, amma Navalnini içəridə öldürürlər. Aydın da. İçəridə onun həyatının təhlükə altındadır, hər anı təhlükə altındadır. Ona işgəncə də verirlər içəridə. Bir Azərbaycanlı bilirsiniz, türmədə Navalninə bir kamerada yatan adam çıxdı, bütün danışdı o əziyyətlərini. Oxudum onu. Məncə deyirsən yeriniz sizinizdə, Azərbaycan canı bölgəsindən o sındıra bilmirlər içəridə və o çıxıb o içəridən Rusiya türməsini sındıra bilməyən bir Azərbaycanlı çıxdı, Navalnıya verilən əziyyətlərin hamısını aşkarladı ortalıqda və bu əslində hətta mən sizə deyim ki, əgər Navalnı gələcəkdə hakimiyyətə gələcəksə Azərbaycan üçün o adam, həmən o adam, baxmayaq ki, siyasətində məşğul olmayan adamdır, böyük bir avantajdır. Nəsə biz öz fikrimizi deyirik, yəni qayda mövzumuza. Bundan başqa, Putin bir klassik KKB Məktəbi keçmiş adam kimi inanır ki, internet masonların və Amerika Kəşfiyyat İdarəsini icad elədiyi bir bəladır, öyle hesab edir. Onu elan olmaz. Elə də elan edir, amma anlamır ki, bütün dünya bugün internetdədir və o Rusiyanın gücünü elə düşünür ki, bugünlər Rusiya əllər bir ultimatum verərsə Avropaya və Amerikaya, onlar yenidən üzbəz oturub bundan hansısa müqabiləyə, yəni yazılı buna söz verməlidir ki, biz Ukrayna anlamır ki, Ukrayna artıq NATO-nun kandarındadır və Ukrayna Rusiya ilə müharibə ərfəsindədir. Sizcə Rusiya ilə Ukrayna bir müharibə eləsə, Rusiya asan qələbə əldə edə bilər mi? Heç vaxt. Mən bunu çəkinmədən deyirəm. Bəzi dilettantlar deyirlər ki, Rusiyanın gücü ilə Ukraynanın gücü tamam fərqlidir. Belə baxanda əlbəttə ki, mən də gətirib ora 100 minlik qoşun yığsam, yəni tamam fərqli mənzərə olacaq. Amma dünya buna imkan verməyəcək. Baxın görün, iş hansı yerə çatıb ki, yəni Boris Johnson xəbərdarlığı verir Putin'in ki, birdən çaşıb Ukraynaya qarşı hər hansı bir addım atarsan, sənə qarşı ən sərt tədbirləri görəcək. İngiltərəsi belə, Macronla iki gündən bir telefonla danışırlar, Putin danışır. Düzdür, orada başqa mövzular var, amma bu mövzu da var. Hər sən ki, indi artıq bilirsiniz ki, Almanya'da yeni bir dönəm var. Angela Merkel'dən sonra yeni bir... Bəli, yaşlıların daha çox önəmi artıq burada. Onun ilk bəyanatı ilə Rusiya ilə bağlı oldu. Rusiyanın hərəkətləri ilə bağlı çox böyük narazılıq var. Yəni hazır ki Almanya hakimiyyətində. Amerikası bəlli, İngiltərəsi bəlli, digərləri bəlli. Dünyanın söz sahibi olan ölkələr. Buradan da sən unutmamalısan, yəni Rusiya unutmamalıdır ki, bunun hələ Çinlə yəni çox böyük problemləri var. Yaponiya ilə hansı problemləri var? Yaponiyada da hakimiyyət dəyişikliyi oldu. Yəni, dünyada çox şeylər dəyişir, Kamran Bey. İndi baxın, görün, Almanyada üzümüz öyrəşmişdi, Angela Merkel artıq Merkel dönəmi getdi. Yaponiyada təzə bir baş nazir. İndi Fransada da mən belə düşünürəm ki, ola bilsin, yəni bu da bir proqnozdur ki, Macron da yola salsın. Çünki orada zaman-zaman biz belə hadisələrin şahidi olmuşuq ki, siz Jack Chirac'ı da yaxşı xatırlayırsınız. Bu Mitterrand'ı da xatırlayırsınız. Sarkozy'ni da, hansını ki artıq belə deyək də həbs elədilər, yəni cinayət məsuliyyətinə cəlb elədilər. Ola bilsin, Macron da gəlsin. Ona görə də Putin bunları bilməlidir. Hər halda Biden da Trump deyil. Biden orada tamamilə dəyişir. Artıq, bilirsiniz, dünya dəyişir, bunlar dəyişmək istəmir. Dəd burasıdır ki, Kamran Bey. İndi biz dünya ilə belə deyək də uğraşırıq, bu məsələləri tartışdırırıq. Bunun hakimiyyətdə qalması region üçün də çox böyük fəlakətlərdir. Elə 44 günlük savaşı mən həmişə demişəm, deyirəm, deyəcəm. Çünki bu, bizim sizlə danışımız bu tarixdir. Bunu nə zamansa tarixçilər baxacaqlar, deyəcəklər ki, 2021-ci ildə, 21-ci əsrdə iki nəfər Azərbaycan ziyalısı oturub bu haqda danışırdı. Çünki doğrudan da
regionda yani Rusiyanın olması büyük bir felaketle yani heleli devam edir. Yani ölümler, itimler, esirler, ne bileyim yaralananlar ve diğerler. Yani bunlar hamısı yani Rusya'yla bağlı olan meselelerdir. Zaten biz 44 günlük savaşta indi biz bu meseleni diyende bazıları deyir ki siz inceliği bilmirsiniz, ne bileyim filankas izaza verdi, filankas ne bileyim şerayet yarattı. Yok, kaç kere oluyor, nağıl danışanlardır, nağılçılarımız çok. Ama yani bu işi gören Azerbaycan oğulları oldu, Azerbaycan'ın insanının ezmi oldu. Ona göre ben demek istedim ki Rusya bunlardan hamısından bir netice çıkarmalıdır. Çok təəssüflər olsun ki, bugünləri onun NATO'ya ultimatum verməsi ki, baxın ağa siz Ukraynanı yani heç bir halda qəbul edə bilməzsiniz, dərhal cavabını alır ki, Ukrayna artık NATO'nun siz de qeyd etdiyiniz gibi NATO'nun özüdür ve NATO ülkeleri Amerika başta olmaqla her gün Ukrayna'ya lazım olan silahları verir. Kardeş Türkiye'de... Türkiye, böyle böyle. Bayraktarlar verir. Hatta istehsala başlayırlar orada. Bəli. İndi birgə hələ çox işler görəcəklər. Yani indi son günlər yani bu açıqlamalar var. Başını deyim ki, bir qədər bundan əvvəl xəbər aldım ki, gələn il Türkiye ilə Ukrayna deməli, azad iqtisadi zona açıldı. Hmm. Sərbəst azad iqtisadi zona özü də Odessa'da açıldı. Proqramımızın sonunda istəyirəm ki, qısaca bir o məqama qayıdaq. Siz bilirsiniz ki, Nazarbayev dünyanın ən böyük ölkəsinin ölkələrindən birinin birinci 9-luq, 10-luqda olan ərazisinə görə, ən böyük ölkələrindən birinin prezidenti idi. Bəli. SSR'dən ayrılanda oranın demək olar ki 60% Rusu idi. 60%. Digər millətlər də bir 15% təşkil edirlər. Orada Almanlar, Koreylər, bizim Azərbaycanlılar, Çeçenlər vəsələr. Onlar da hamısı Rus dillidir, təbii ki. Yəni qalır yerdə hardasa bir 15-20% Qazaq. O 15-20%-nin Qazaqı bəlkə də elə bir 80% Rus dillidir. Onlar Rus dillində. Bəli, bəli. O ölkəni yavaş-yavaş Almatadan paytaxta Astanaya gətirməklə Qazaq əsilli, Qazaq dilli məmurları paytaxta yerləşdirməklə, ailələrlə birlikdə və Qazaxıstanda Qazaq dilini dövlət dili elan edib də bilirsiniz ki, indi artıq əlifbanın Latın əlifbasına keçməklə filan yəni oranı bir Turan məkanına çevirdi. Bir gün də Turan, İnşallah. Turan məkanında çox önəmli ölkədir o və məhz Nazarbayev təklif etdi ki, türk dilli devletler deyil, türk devletlere təşkilat adlandıraq, indiki türk devletleri onun tövsiyəsiyle, Aqsaqqal tövsiyəsiyle indi Türk devletleri təşkilatı adlandırır. Biz indi İstanbul'da da görüşürük, Astana'da da görüşəcəyik, Aşqabadda da görüşürük. İnşallah. Və onu demək istəyirəm ki, Putin bir səhv etdi, yadınızdadırsa, dedi ki, Qazaxıstanın dövlətçiliyi olmayıb. Heç var, səhv elədi. Bu çox ağır nəticə verdi, yəni diplomatik Qazaxıstandan cavablar getdi. Və Nazarbayev açıqca dedi ki, biz Çingiz xanın nəticəsiyik. Və Rusiya həmişə Qızıl Ordanın, Çingizin qurduğu dövlətin İşğalı altında, yani ki bizim bir hissəmiz olub və siz dövlətçiliyi biz sizə öyrətmişik. İndi də Qazaxıstanla olan münasibət barəsində istəyirəm sizinlə biraz danışaq ki, baxın, Gürcüstanı dediniz, Latviya, Litva, Estoniya məlumdur, NATO-nun üzvüdürlər. Ukrayna məlumdur, bu belki de 100 ildə Putin elə bir yara vırıb ki, o Amerika. Onlar elə Rumunların özləridir, onlar elə hesablayın ki, NATO-nun üzvüdürlər. Ermənistan bugün açıqca, siz adını Soros qoyun, siz nə qoyun, açıqca Azərbaycan Türkiyə ilə dostu. Gürcüstan öz yerində, Qazaxıstan barəsində, Orta Asiya barəsində fikirləriniz nədir? Deməli, proseslər çox maraqlı proseslər gedir. Məni sevindirən odur ki, qardaş Türkiyə burada, yəni türk dilli ölkələrin bir növ belə deyək də, moderator rolunda yəni iştirak edir və sadə dilləndirsə sanki türk dünyasına bir mesaj verir ki, ayılmaq vaxtıdır. Hı-hı. Dünyada çox ciddi proseslər gedir. Yəni, bayağı o verilişin əvvəlində dediyimiz kimi elə, amma özü Moskvaya baxmaq və oradan hansısa bir küləyi gözləmək əbəsdir. Çünki biz bəzi proseslərdən, yəni türk dünyası geri qalmamalıdır. O proseslərin içində olmalıdır. Əgər biz doğrudan da istəyirik ki, 21-ci əsr həqiqi belə güclənmiş türk dövlətləri olaq, Qazaxıstan da, yəni həm ərazisinə görə, həm də Qazaxıstanın o paytaxtının dəyişdirilməsi, yəni Almatıdan deməli Astanaya keçmək bu dünyaya çox böyük mesajdır. Zaman-zaman Azərbaycanda da o fikir səslənir ki, Bakını paytaxtı... Geciktirlər biraz, çox geciktirlər yani, əslində, ama, önəmli olardı. Ama, Bakı da yüngülləşərdi təbii ki. Çox gözəl bir yani, ideya, çox gözəl bir... Akayev niyə gəlmişdi Qırılsana? Onu deməli, iki cinayət işində ona qarşı çox ciddi iddiamlar vardı. Yəni, mən Qırılsana nəyə görə qeyd edirəm? Təsəvvür eləyin ki, yəni, çox sivil qaydada gəldi. İfadəsini verdi, təzdən qayıtdı, sonra yenə də oğlu ilə gəldi Qırğızıstana və
Dünən də yenidən artıq neçə ildir Moskvada yaşayır, Rusiya vətəndaşlığını almayıb, amma ex-prezident statusuna malikdir deyə, yəni Qırğızstanın ex-prezidenti deyə, yəni Rusiyada öz biznesi, öz işi var. Yəni çox şeylər dəyişir. Əlbəttə ki, Qazaxstanla bağlı mənim gözləntilərim çox böyükdür. Hətta indi verilişdə nə qədər bilmiyorum, yerindədir, bu yaxın pandemiya ərəfəsində bir tədbirdə mən qazaxlı dostları tənqid elədim. Diplomatiyada belə şeylər biraz yaxşı qəbul olunmur. Yəni, bütün ölkələrin diplomatları oturduğu yerdə mən onlara bir dostyana irad bildirdim ki, elə hər şeyi siz gözləyirsiniz ki, Moskva sizə nəyisə desin və siz hərəkət edirsiniz. Əslində qalsa, yəni, o vaxt hələ torpaqlarının işğal altındaydı, biraz gərginlik var idi. Deyirəm, siz Azərbaycana dəstək olmalısınız, Azərbaycanın haqq işində. Başa düşürəm, mən ODKB-ni də başa düşürəm, kollektiv təhlükəsi müqaviləsi təşkilatını və digər məsələləri də başa düşürəm. Amma içərində sənin bir türkçülüyü olmalıdır, sənin türk qanı olmalıdır ki, sən Azərbaycana daha çox dəstək olmalısın. Olanın bir dönəmində var idi, yəni onlar Azərbaycana bir, belə deyildi, biraz soyuq münasibət var idi. O dönəmdə, yəni mən bu fikirdə... Nə cavab verdilər onlar sizə etiqamlar? İncidilər, incidilər, küstülər. Amma siz deyirsiniz, incidilər çıxardılar. Yəni, indi baxıram, görürəm, məsəl üçün, onlar bu işğaldan azad olunmuş ərazilərlə bağlı aktiv fəaliyyət göstərirlər. Onlar da, Qırğızlar da, Özbəkistanın özü də yəni, bu proseslərin içindədir. Elə də olmalıdır, zaten yəni, biz istəyirik ki, türk dilli dövlətlər, yəni Azərbaycanın yanında olsunlar, harada Türkiyə varsa orada Azərbaycan var, harada Azərbaycan varsa deməli o qardaş ölkələr olmalıdır. Bilmirəm, bəlkə də bizim bu sözlərimizi haradasa bir belə deyək, başqa istiqamətə yozanlar da tapılacaq, indi müxtəlif insanlar... Donalışlar olsun, doluqlar olun. Amma yəni, bu mənim bir arzumdur ki, mən istəyirəm ki, türk dünyası güclənsin. Qardaş Türkiyə başda olmaqla, çünki o doğrudan da NATO-nun ikinci aparıcı həm silahlı qüvvələrinə malik, indi türk lirəsi ilə bağlı məsələlər də yavaş-yavaş qaydasına düşəcək. Baxmayaraq ki, dünənə qədər bəzi problemlər var idi, amma bugünləri səhər-səhəri yavaş-yavaş artıq xoş xəbərlər var, bəzi müsbət tendensiyalar var. Hətta bizim Azərbaycandan biri, keçmiş deputatlardan biri deyir ki, elə adını da deyəcəm, Dümşud Nuriyev deyir ki, bu sadəcə bir oyun idi. Türkiyə vahid, türk dünyası üçün vahid bir pul vahidi fikirləşib, ona görə lirəni ucuzlaşdırır ki, birdən birə həmin o, deməli... Dümşud Nuriyev indi deputat yox? Yox, indi deputat deyil. Sadəcə o bugünkü yəni, açıqlaması idi ki, bu sadəcə narahat olmağa dəymir, doğrudan da insanlarda bir balaca narahatçılığı var idi. Lirənin sürətlə aşağı düşməsi, yəni o belə deyildi, biraz dəyərsizləşməsi insanları narahat edirdi, amma şükürlər olsun ki, artıq o proses dayanıb, baxmayaraq ki, indi orada Maliyyə Naziri də dəyişib, deməli, maliyyə işlərinə baxan insanlar da artıq çevik hərəkət eləməyə başlayıb. Bir sözlə yəni, demək istəyirəm ki, türk dünyası güclənməlidir, yəni mənim bu mənim ən böyük arzularımdan biridir, çünki biz özümüzdən sonra yəni gələcək nəsil üçün istəyərik ki, türk dünyası vahid əl olsun, o belə deyilə, bir belə deyil, amal uğrunda hər zaman, hər yerdə. Zatən biz dünyada bunu etməyə belə deyil, məhkum insanlarıq, sadəcə bəzi... Həm məhkum, həm də məncə qadiriyik. Bəli, həm də qadiriyik, tamamilə haqlısız. Amma hansız Putin kimi və yaxud da ki, digər, yəni indi adını çəkmədiyim bəzi siyasətçilər var ki, yəni onlar heç vaxt bunun marağında olmayıblar və istəmiyiblər. O sizin də bayaqları haqlı olaraq qeyd etdiyiniz kimi, baxmayaraq ki, Türkiyə ilə yəni bugünlər o xoş münasibətləri bir növ göstərməyə çalışır. Amma bu səmim münasibətlər deyil. Qorxudan da hiss olunur. Əslində, çox da geniş belə siz izah edədiniz onu. Biz bu türk dövlətlərinin güclənməsində, birliyində Türkiyənin nə qədər böyük rolu varsa, Qazaxıstanın da rolu az deyil, Orta Asiyada lider ölkədir. Və biz görürük ki, Qarabağda baş verən prosesləri elə Putin Orta Asiyada ara qatmaqla məşğuldur. Çünki Braziliyaya qlasdırlar köhnə adətləridir, Qırğızistanın Tacikistan arasını vurdu. Müharibə baş verdi, kiçik çaplı, amma həmişə də müharibə ərəfəsində... O çox incə bir hiləyər addımıydı, çünki orada o 102-ci, 201-ci bazadır da orada. Tacikistanda. Hə, Tacikistandakı 201-ci bazanı, elə deyildi, sanki onu da bir balaca bu proseslərə
cəlb eləmək istəyirdi ki... Yani aranı qartdı iki ölkə arasında. Düzdür, bu başqa bir verilişin mövzusudur. Təşəkkür edirəm bugün gəldiyinizə görə. Mən sizə təşəkkür edirəm. Başqa bir verilişin mövzusu olduğuca da... Mən deyim ki, çox geniş bir mövzudur. Çünki yani. Qırğızistanla Tacikistanın o kiçik hesablı müharibəsindən sonra Amerika Əfqanistandan çıxdı və Əfqanistanda Taliban gücləndi. Tacikistanın da ən çox qorxduğu qüvvə Talibandır. Orada bir hələlik balans yaranıb. Amma bu başqa bir proqramın mövzusudur. Danışarıq bu barədə də. Biz Üzeyir bəyə təşəkkürümüz var. Mən sizə təşəkkür edirəm. Gəldiyinizə görə. Əziz dostlar, siz də təbii ki, bu burada danışılanları daha çox insan eşitsin deyənə kanalımıza abunə olun. Orada like işarəsi var. Onu tıklayın ki, insanlar reytingimiz YouTube-da qalxdıqca bizim fikirlərimizi, burada danışılan həqiqətləri eşitsinlər və kommentlərdə öz münasibətinizi mütləq bildirin. Təşəkkürlər, Tanrı sizi qorusun.